Bugün sizinle duxovkada sutlaş hazırlayacağım. Onun için bize yarım stakan düyü lazımdır. Düyünü yaxşı-yaxşı yuyacağım. Üstüne 2 stakan su döküb koyacağım kaynamağa. Düyünü yudum, üstüne 2 stakan su döktüm, koyuram. Baxın, düyülerimiz belə pişdi, tam suyu çekildi. Üzerine 2 stakan süt əlavə eləyəcəm. 2 stakan süt, yarım stakan da şeker əlavə elədim və qarışdırıram, koyuram, hələ qaynayır. 15 dəqiqə, 20 dəqiqə əməli başlayıb, bəlkə qorxda qaynayacaq. Baxın, belə qaynayır sütlacımız. Düyülər də pişir. Burada düyüdür, 2 stakan sütdür, yarı stakan da şəkərdir. İndi kənarda bir yemək qaşığı kraxmal götürürəm. Üzərinə süt tökəcəm, kraxmalı sütünü açacağım. Kraxmalla sütü yaxşı-yaxşı qarışdırırıq. Əlavə eləyəcəm qazanın içinə. Qarışdıra-qarışdıra. Əlavə eləm qazanın içinə, tez qarışdırıram ki qatılaşsın. Görürsünüz, ucu qatılaşır, pişir. İçərisinə bir paçka da vanilya əlavə elədim. Qarışdırıram. Mənim belə güvəc qablarım var. Duxovkaya qoyula bilən güvəcdər qablardır, saxsı qablardır. İndi mən hazırladığım sütlajı tökəcəm bunun içinə, sütlajı tökəcəm bunun içinə. Qoyacağım duxovkada, üstü qazmaq bağlayana qədər, qızarına qədər pişirəcəm. İçinə balaca bir tikə yağı da atmışam, isti-isti qarışdıracağım. Yağ tam əriyəndən sonra tökəcəm qablarına. Baxın, belə tökdüm qablara. 4 dənə oldu. Çox doldurmaq olmaz ağzına kimi. Pişəndə qabarıb daşmasın. Qoyduq belə qazın tavasına. İndi həmin tavaya 1 stakan su əlavə edirəm ki, suyun içində pişəcək. Qoyuram duxovkaya. Duxovkada alt üst rejimdə, duxovkanın ən hündür üst hissəsinə qoyuram. Mən bunu qoymuşam 40 dəqiqəyə 150. 40 dəqiqədə 150 temperaturla pişəcək, alt üst rejimdə. Üstü tam qızaracaq, belə qaralıb qazmaq bağlayana kimi pişəcək orada. Sütlarımız belə pişdilər, sütləri belə pişdi. Əgər bəyəndiyseniz səhifəmə abunə olmağı, bəyənməyi, rəy yazmağı unutmayın. Tam soyduqdan sonra yiyəcək inşallah.